Zəlzələ belə bir tane şifonel var. 180 manata. Təzədir bu. İnsan atar. Hə, bir tane içərisində baxaq. Görsünlər inşallah. Gördüyünüz kimi əzizlər, yəni belə bir şeyler var. Açılır. İçi gül kimidir. Gördüyünüz kimi. Bunu bağlayaq əzizlər. Yəni qapısını işləyir. Buna belə cüzdüsüz adı var. Gördüyünüz kimi əzizlər. Burada rahat değil. Biraz üstünü belə uzaqdan çəkə bunu. Görürsünüz. Güzgüsü tarafı da açılır bunun. Neyse siz yığa bilirsiniz. Neçə dedin yüzdaşlar? Bəlin şirin olsun. Bibi. Gördüyünüz kimi izleyeceğim. Bu bir tarafı da hamısını. Buranı da çekersiz için. Yüzdaşlar mağda. Böyle bir tane şifonel var. Yani, tabi təzəli. Bunu burada düzeltmişsiniz yoksa bibi? Almış. Laf gözəl. Gördüyünüz kimi izleyeceğim. Tep tərzədə maşallah. İstəsəz bir binayla qa saxlayarsınız. Bir bir dənə nömrəvi de mənə. 055 676 8409 bir bir nömrəsidir. İnşallah. Bir binayla qa saxlayın və ala bilərsiniz. Neçə deyir? 160-da 140. Gördüyünüz kimi əzizlər, bu da belə reklam eləm. Yəqin ki videolara baxıb bunları görmüsünüz. Bir nömrəsi var. Oradan götürüb bir-birinə əlaqə saxlayarsınız. Nə lazımdır əldə eləyəsiniz inşallah. Belə divanlar da var. 170-də 160. 6 bazar. Gördüyünüz kimi ətraflı da bir-birinə əlaqə saxlayıb əldə eləyəsiniz inşallah. Əzizlə müğayət olun. Keçək o bir tərəfə. Əzizlər, burada iki dənə xrustal vazlar. Vazlar da bunlar. Meyvə qablarıdır. Rəssiyəndir, xrustalıdır. 50 manata da. Cüt 50 manata. Cüt 50 manata. İndi bunu istəyən olsa nətər gəlsin alsın. 6 bazar burada söz. 6 bazar buradadır. Sabunçu bazarında. Sizi hardan tapsın? Əzizlər. Sabunçu bazarındadır. İstəsəz Allahın köməyindən gəlib buradan bunu əldə edə bilərsiniz. Cüti 50 manata heç işləməyib inşallah. Gördüyünüz kimi, yəni təzə maldır. Xanım dediyi kimi heç işləməyib. Bazarımız olsa. Gördüyünüz kimi əzizlər, burada belə aş qazanı da var. Maşallah içi də təmizdir. Neçədir dediniz bu? 50 manata aş qazanı. Gördüyünüz kimi. Bu neçədir bir? 200 manata. 200 manata. Gördüyünüz kimi əzizlər, 200 manata aparat. Aş qazanı da 50 manata. Əzizlər, bu dayının mallarıdır. Bildiyiniz hansıları paltarı yuyan satan, nə bilim, xaladinik satan. Həmən dayının mallarıdır. Zəng edib bu dayıdan bunu əldə edə bilərsiniz inşallah. Gidib dayının nömrəsini götürüb yerləşdirərik bura. Nömrəli səsdən nədir? 077 757 1020. 10-20. Əzizlər, bu bayaqları aş qazanı çəkdim. Bir də aparat vardı orada. Bir də iki dənə xrustal vardı. Bu nömrəni əlaqə saxlayarsınız. Və əldə edə bilərsiniz var inşallah. Gördüyünüz kimi əzizlər, burada belə şeylər var. Xrustallar var, nə bilim, qablar var, stəkanlar var, ürəviz nə istəsə, gəlib bu xanımdan burada əldə edə bilərsiniz inşallah. Bir neçədir bu? 10 manata. Gördüyünüz kimi. Onun yanındakı xrustal? O da 15 manata. Gördüyünüz kimi əzizlər. Çox şeylər var burada. Bunlar neçədir ikisi bibi? İkisi 20 manata. Maşallah gördüyünüz kimi ikisi 20 manat, ucuzdur. Yani buraya girən kimi yani xanımdan her şeyi elde edə bilərsiniz inşallah. Sonra burada belə imçalar var. Bunlar neçədir bir ikisi? İkisi 20 manat. Maşallah ucuzdur amızı. Sonra orada geçen aftafa var. Bu aftafa neçədir bir?
Haftafa 100 manata az dediler. Onun yanında sonra misten olan şeyler var. Oğlum misten olanlar ne sebebi? 20-15 lira. Bunlar mistiler de. Ha, mistiler. Böyle mistiler gördüğünüz gibi. Görüyorsunuz da burada. Neçədir bibi səndə? Yekə? 10 manata. 10 manata. Sonra alüminium qabları var bibinin. Bu balaca qazan neçədir bibi? Bu alüminiumdur yoxsa nədir bibi? Alüminium. Neçədir o? 10 manat. O 5 manata izləyicilər. Sonra bu da latın da bu deyəsən. Ha, bu neçədir? Bu da 10 manat. Gördünüz, alüminium layanı var. O neçədir bəs? O. O 5 manat. Gördünüz, sən çox bibi əziyyət verməyə. Buradan buradan gəlib hər şey əldə edə bilərsiniz. Münasib qiymətədir. Mən bunu da qiymətdən soruşaq. Bu neçədir bibi? 7 manat. 7 manat. Gördünüz, söz izləyicilər. Gördüyünüz kimi. Neçədir xalçaların bibi bunlar? 50 qəpik prospektdir. Kristal üstüdür. Bu kristal üstüdür. Gördüyünüz kimi izləyicilər. Burada belə şeylər var burada. Burada belə xalça da var. Bir bu xalça neçə metrədir? 5 metrədir. Neçədir? 100 manat. İkisi də yoxsa ayrı-ayrı? İkisi də 100 manat. Buraya gəlib bibidən bunları əldə edə bilərsiniz. Nazikliyə görə deyirsiniz, elə Türkiyə. Dən nömrəmizi deyin zəhmət olmasa. Töktün yerə. 070 604 2160. Bu bibi nömrəsidir. Həm alır, həm satır, həm də qabları çəkmişik. Yəni zəng eləyərsiniz. Yəni xanımdan bunları əldə edə bilərsiniz inşallah. Gördüyünüz kimi əzizlər, burada bibinin belə qabları da var. Bunun qazanları da var. Gördüyünüz kimi təptəmizici. Yəni təzə maldır. Bunlar neçədir sizdə bibi? 40 manat. Opsi verirsən 40 manat yoxsa biri 40 manat? Hamısı 40 manata. Bunların hamısı 40 manata belə gördünüz. 1, 2, 3, 4, 5. Ana baladır bunların hamısı. Təp təmizdir. Mən açıq yoxlayıram. 2 ülkümüdür. Burada bir dənə vaz da var. Bu neçədir bibi? 25 manata gördünüz. Məziz dedilər. Bu balıq kimi neçədir? 10 manatadır bu balıq kimi olan. Yani, qaldırıb baxa da bilərsiniz. Yəni təp təmizdir ki. Bu neçədir bibi? 4 manatdır. 3 manata götürə bilərsiniz. Yanında böyüğü də var bunun. Böyüğü neçədir? Bu neçədir bibi? 20 manat. 20 manat. Burada belə vazı da var bibinin. Burası 3 mərtəbəli var. Bu neçədir bəz bibican? 6 manat. 6 manata. Burada sonra çömçələri var, balaca xrustalları var. Sonra belə şeylər var. Bunlar neçədir? Bəs birdən bunların qiymətini demə mənə 5-4 dənənin. 25-ə. Gəlib bunları hamısı bunlardan əldə edə bilərsiniz inşallah. Burada stəkanları da var, bardaqları da var. Bunlar neçədir? İndi 47, 10 dəqiqədən sonra 47. Gördüyünüz kimi əzizlər, 45-ə deyir, yəni 40-ə indirimi var. Yəni 40 manata götürə bilərsiniz. Gördüyünüz kimi əzizlər. Lazım olsa gələ bir damları əldə edə bilərsiniz inşallah. Gördüyünüz kimi əzizlər, burada nə cürə, nə desən,
Yani buradan qapaq tapa bilərsiniz. Çanikin başı, ondan sonra nə itirmişsə, nə qırmışsa gəlib buradan bunları alıb gələ bilərsiniz inşallah. Thank you.